Ömür yollarımda her bir işimde benim aksakala ihtiyacım var. Tanrı qüvvəsiyle ucalıp göğe olsam da Şah dağı ya da ki Qoşqar, yenə aksakala ihtiyacım var. Azaflı Mikail deyirdi, məni qocatdınız vaxtsız vadasız. Ay keçən günlərim, keçən günlərim. Bir günüm keçmədi, dərdsiz, kədərsiz. Ay keçən günlərim, keçən günlərim. Mehri məhəbbətim var oldu getdi. Mehri məhəbbətim var oldu getdi. Eşkimin gülşəni zar oldu getdi. Başım dağlar kimi qar oldu getdi. Ay keçən günlərim, keçən günlərim. Dünya, işığımı gözümə qayta. İtən gəncliyimi özümə qayta. Azaflını dərdə dözümə qaytar. Ay keçən günlərim, keçən günlərim. Rəşid Poladoğlu deyirdi, dağlarda qar olar, mənə qar gətir. Nə acı nə şirin sözü neylərəm? Alışıb yanıram otsuz ocaqsız, özüm bir alovam, közü neylərəm? Fahradım əlim, taleyim kəm baxdı, saraldı bağlar. Çəkildi sinəmə düyünlü dağlar, elə hala düşmüşəm, görənlər ağlar. Yaram göz göz olub, gözü neylərəm? Polad oğlu dustaq qalıb qəfəsdə. Gözləri yoldadır, qulağı səsdə. Bir bacı olarmı afət nəfəsdə? Heyf çox qalmadı, azı neylərəm? Miskinli vəli deyirdi, heç kim səni intiqama çəkməsin. İnsana lazımdır var qocalanda. Dərd üz verib əyv qamətini büyüməsin, yara kəm baxmasın yar qocalanda. Soruşdum dünyanın Süleymanından, dedi yem alından, sül devranından. Əzizliklə bəslədiyin canınla əbədi tapmazsan kar qocalanda. Uzun ömür sürdüm, dadlı, məzəli, insanın torpaqdır, axır, əzəli. Bu dərdə dözər mi miskinli vəli, bəyənmir tərlanı sar qocalanda? Oxuyursan de.